Kürdəmir rayon sakinini ilan sancıb. Big Az reporta istinadən xəbər verir ki, hadisə rayonun Qarabucaq kəndində qeydə alınır. Belə ki, 44 yaşlı kənd sakini Mehdiyeva Xatirə Rüstəm qızı həyət yanı sahədə işləyərkən onu ilan sancıb. O, yaxınlarının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər ona ilan zəhəri əleyhinə zərdaf vurublar. Fakt araşdırılır.